Demek kızlar programa dahil oluruq. Lichni kabinet yuxarıda bu sağ tərəfdə. Bu düyməni keç basırıq. Keçdi. Lichni kabinetə öz kodumuzu bura. 9 rəqəmli kod, parol, bir də giriş düyməsini basırıq. 710-285-082 mənim kodum. Bu da mənim parolim. Parol da daxil etdikdən sonra giririk öz səhifəmizə. Значит, bura bizim hesabımız. Burada ödədiyimiz pullar qalır. Burada bizim telefon nömrəmiz var. Heç bizə elə çox lazım olmur. Burada məntəqə var. Yəni bizim burduğumuz ofislər. Ofisi necə seçirik? Значит, keçirik ofis bölməsinə. Bura ofislərdir da. Keçirik ofis bölməsinə. Seçirik Səmədova Nuranə Şəmkir ofisimizi seçib. Baxın, burada bax seçdim Şəmkir ofisi. Bir də burada təsdiqləmə düyməsi var. Bu təsdiqləmə düyməsini mütləq basıb Nuranə ofisi seçdik. Значит, bu bizim səbətimizdir. İstədiyimiz kodu burada əlavə edirik və ya da kataloqdan seçirik. Например, səbətlə seçirik. Səbəti basdıq. Yuxarıdakı burada istədiyimiz bölməni. Artıq səbətdə məhsullar var. Bunu məsləhətçi əlavə edib. Demək, istədiyimiz например, hamımızın sevimlisi 30-30 Renat ətirini əlavə edirəm. Demək, Renat ətiri gəldi. Bax, bu gördüyünüz səbət işarəni keç basırsınız. Artıq səbətə düşmüş olur. Soba təmizləyən sistemdə yoxdur. Göstərdi. Təəssüf. Ən çox sevdiyimiz, ən çox istifadə olunan məhsuldur soba təmizləyən. Soba təmizləyən sildi. Deməli, Renata 4 manat 44 qəpiyə gəldi. Bunlar bizim səbətimizdir. Sonra istədiyimiz məhsulu eyni qayda ilə əlavə edirik. Burada tərtib et düyməsi. Basırıq. İkinci səhifəyə keçirik. İkinci səhifədə nələr var? Deməli, bura. Bu birinci bonus aldığımıza görə. Keçirik bonus aldığımıza görə. Burada kataloqdan demək 15 manatlıq sifariş aldıqda bu ətirlərin biri bizə düşür 6.66-ya. Görürsünüz 15 manatlıq aldıqda. Kataloqda var bu aksiya. Sonra burada 14 dənə seçə bilirik. Yəni biz çox sifariş etdiyimizsə 14 ədəd seçə bilirik. Mən buradan значит 3-ünü seçirəm və mütləq təsdiqlə düyməsini basıram, təsdiqləmək. Sonra yəni eyni qayda ilə baxın. Burada kataloq qiyməti 15 manatlıq sifariş aldıqda 14.99. 15 ədəd düşür pomodadan mənə. Mütləq eyni qayda ilə təsdiqləmə düyməsini basırıq. Neçə ədəd istəyirik? Yəni limitimiz götürə bilərik. Təmizlik vasitələri, bunlar probniklərdir. Bunlar demək eyni qayda ilə. Значит, все. Bir də sifariş vurarkən mütləq fikir verəcəyimiz məqam kataloqda
dan iki məhsul alanda sarı qiymətə gələn məhsullardır. Məsəl üçün bizdə indi mənim sevdiyim bir tuş var. Çox sevirəm bu tuşu. Məhsul tapılmadı. Koduna baxın, elə əlimin altındadır. Demək 54.71-dir. Mən 54.71. Ona görə məhsul çıxmadı. Baxın, bu tuşu tək vuranda gəldi 6 manat. 5 manat 99 qəpik, 6 manat. Bu da baldır. Baxın, bunlar ballardır. Bunu seçdik. 2 dənə seçdik. Tək seçəndə 5.99-a gəlir, amma cüt seçəndə ikinci səhifəyə keçəndə, təsdiqləmə düyməsini basıb ikinci səhifəyə keçəndə o tuşlar bizə endirmək düşür. Baxın, hər biri 3.77-yə gəlir. Yəni, hər biri. Mütləq, ən fikir verəcəyimiz məqam sifariş vurarkən cüt məhsullar hansı ki sarı qiymətlə gəlir. Onlara fikir verməliyim. Bir də katalıq qiyməti, napirmir, bayaq göstərdiyim kimi. 14 manat 99 qəpili sifariş yerləşdirdiyi zaman napirmir bu ətirlər. Baxın, bu ətirlər gəlir. Bax, buna bir dənə baxmaq lazımdır. Məsələn, bunu biz bu ətiri, mən baxın, napirmir 30-17-ni buradan yerləşdirəndə 30-17. Baxın bunun qiymətinə. Əgər biz bunu birinci səhifədən seçiriksə, 10 manat 44 qəpiyə gəlir. Bunu ikinci səhifədən seçmək lazımdır. Hər şey səbətə yığdıqdan sonra burada znaket, köhnə qiymətlə gələn məhsullar var. Köhnə qiyməti son sonra başa salıram. O elə bil ki, əvvəl kupon kartla götürmüşəm. Sistemdə olmadığı üçün köhnə qiymətlə gəlir. Adlı mədiyələr də belə gəlir. Yəni, sistemdə olmayan da köhnə qiymətlə sonra gəlir. Sonra fabirlik klub. Fabirlik klub nədir? Biz bir bal fabirlikdə bir bonusdur. Ballar bonusa çevrilir. Biz orada hədiyələr götürürük. Napirmir 40 bonusa biz bunları götürə bilirik. Çox sərf edir. 45 bonusa, 60 bonusa ətirlər götürə bilirik, rumyanalar. İstədiyimiz məhsulu seçirik, bir ədəd məsələn seçdik və mütləq təsdiqləmə düyməsini basırıq. Burada görürsünüz, bu işarəni basanda səbət təmizlənir. Yəni, bunu bu karizinə bassam, səbətdə heç bir şey qalmayacaq. Təbii ki, mən onu basmayacağım. Tərtib edib, basıb. İstədiyi məhsulları artıq seçmişəm. 100 bal olub. Daha sonraya keçirəm. Soruşur Səmədova Nurayinə ofisinə. Bu sifarişi təsdiqləyək. Əgər təsdiqləmək istəyirsinizsə, bu düyməni basıb təsdiqləyirsiniz. Demək, burada ödənişimiz gəlir. Nə qədər? 186 manat 97 qəpik. 100 manata 50 qəpik emanat haqqı ödəyirik. 80 manata... Mən belə hesablayıram da, yəni bizdə qalan artıq pullar bizim hesabımızda durur. Ona görə mən qəpik saymaq istəmirəm. 186, 187, 188 manat ödəniş edirik. Qalan qəpiklər bizim balansımızda duracaq. Balımız burada